Hər vaxtınız xeyir olsun, əziz məni izləyənlər, tanıdığım, tanımadığım hər kəs. Bu müqəddəs Ramazan bayramı münasibətilə hər birinizi təbrik edirəm. Kimlər ki, bu 30 günün içində öz nəfsinə sahib çıxaraq oruç tutdular, Allaha ibadətlərini davam edədilər. Allah Teala hər birimizin orucunu qəbul edəsin inşallah. Allah Teala xəstələrimizə şəfa versin. Allah Teala səngərdə gecə gündüz torpaqlarımızı qoruyan əskərlərimizə can sağlığı versin. Sağ salamat evlərinə qayıtmağı nəsib eləsin. Allah dövlətimizi, dövlətçiliyimizi qorusun. Allah xalqımıza bir daha müharibələr nəsib eləməsin. Xalqımız xoş, firavan günlərə layiqli bir xalqdır. Hər birimizin bayramını təbrik edirəm. Neçə belə bayramlara çıxasınız, Allah Teala bütün dualarımızı qəbul edəsin. Nəsib eləsin, Allah dövlətimizi, dövlətçiliyimizi qorusun, Allah xalqımıza bir daha müharibələr nəsib eləməsin. Xalqımız xoş, firavan günlərə layiqli bir xalqdır. Hər birimizin bayramını təbrik edirəm. Neçə belə bayramlara çıxasınız, Allah Teala bütün dualarımızı qəbul edəsin.